dostlar və hörmətli izləyicilər, mən bugün sizlərə StormGain CryptoMiner proqramı haqqında danışacağım. Bu proqram vasitəsilə siz internetdən asanlıqla pul qazana bilərsiniz. Yəni, bugün onu izah edəcəm. Deməli, biz ilk öncə Play Market'a daxil oluruq o proqramımızı yükləmək üçün. StormGain yazırıq bura və belə bir şey çıxır. Gördüyünüz kimi Bitcoin Wallet, CryptoMiner. Deməli, bizdə burada həm də açın bəndi gəldi. Mən yükləmişəm deyənə məndə açın bəndi gəlir. Amma sizdə yükləməmişsinizsə, sizdə orada yüklə gəlir. Deməli, bir bu proqramı yükləyirsiniz. Bir də ki, Google Authenticator. Deməli, bu proqram isə deməli, çox faydalı proqramdır və az yer tutur. Yəni, narahat olmayın. Bu proqram sizə əgər internetdən pul qazanmağı istəyirsinizsə, hansı proqramla pul qazanırsınız, qazanın. Bu proqram olmadan, yəni sizə oradan internetdən pul, yəni çətin götürəsiniz də. Bu proqram deməli, sizə yardımcı olur ki, siz həmin deməli, yığdığınız pulu yəni StormGain-dən və yaxud bundan əvvəlki videolarda demişəm KuCoin-dəki KuCoin-a köçürülmüş hansısa bir botdan, Telegram botundan və yaxud hansısa bir internet botundan yığdığınız pulu deməli Bitcoin Wallet-lə KuCoin-a atırsınız və KuCoin-lə də o pulu çıxardanda bu Google Authenticator belə yazılışı belədir. Hə, bu proqram vasitəsilə, yəni bu proqramı verdiyi kod vasitəsilə həmin pulu əldə edə bilirsiniz. Yəni bu proqramda yükləməyinizi tövsiyə edirəm. Deməli, buradan da çıxaq geri və proqramımıza daxil olaq. Proqramımıza daxil oluruq və proqramın ana səhifəsi açılsın. Deməli, ana səhifəsi proqramımızın belə açılır və gördüyünüz kimi ortaqları belədir və yayınlandığı yerlər. Gördüyünüz kimi, baxın, ölkələr. 100-dən çox ölkə, 120 mindən çox müştərisi var və bu proqramın olduğu, dəstəklədiyi ölkələr, yəni ərazilər, materiklər deyək. Hə, deməli, mənim hesabım var deyənə oturum açsa daxil olmalıyam əslində. Amma sizə görə hesab açsa daxil olacam. Çünki hesabım tutalım yoxmuş kimi. Yəni, ilk öncə yükləyəndə hesab açı daxil olursunuz. Sadəcə sizə göstərəcəm. Bura e-posta adresini girirsiniz. Bura şifrənizi və gördüyünüz kimi burada bu qaydalara əməl etməlisiniz. 8 və ya daha çox karakter girməlisiniz. Böyük və balaca, böyük və balaca hərflər olmalıdır. Bir də ən az bir rəqəm olmalıdır. Promosiyon kodudakı istəyə bağlıdır gördüyünüz kimi. Yəni, o yazmaya da bilərsiniz. O sizin seçiminizdən asılıdır. Burada yaşıl olan yerlər qoyun qalsın. Yəni, bunları çıx basmayın. Yoxsa devam etmək olmur. Mən bunu göstərdim və ondan sonrası da devamı basandan sonra ondan sonrası yəni nömrənizi yazmaqdır. Yəni o nömrə aktiv olmalıdır və o nömrəyə 6 xanalı kod göndərəcək ki, yəni bilsin ki, həqiqətən sizsiniz də, yəni özünüzsünüz, yəni robot deyil. Hə, yəni ondan sonrası yəni asan bir şeydir. Yəni ondan sonrasında getmirəm, göstərmirəm. Və biz oturum açıq daxil oluruq. Çünki bizim oturumumuz var burada. Yəni hesabımız var. Şifrəmizi daxil edək. Daxil etdik şifrəmizi. Aha. Deməli, indi oturmaça daxil oluruq. Deyir, gələcəkdə bu uyğunluğun kirini atmaq üçün Torch ID kullanmaq istəyir misiniz? Daha sonra. İndi istəmirəm. Burada kod oluşturum var. Mən bayaq demişdim sizə, Google Authenticator proqramı var. O proqram sizə mən elə bir İlk öncə oturum açıqdan sonra burada doğrulama istəmişdim ki, mənim hesabıma kimsə daxil olanda kod istəsin, yəni doğrulama istəsin. Yəni ki, o kodu da ki, ancaq mən özüm bilə bilirəm. O, məndəki Google Authenticator proqramı var. O proqram o kodları verir və onun verdiyi bu kodlarla kodu daxil edirəm bura, 6 xanalı kodu və daxil ola bilirəm. Və buradan ortadan çıxırıq. Daxil oluruq proqrama. Burada 409-695. Bunun üzərinə bastıq və yedi ki, sizə kopyalandı, yapışdır elədik və o da vaxtlandı. Yəni, vaxt kesildikdən sonra olmur. Belə deyək. Deməli, proqramımıza giriş edir.
Deməli, proqramımıza girdik, əziz dostlar. Burada gördüyünüz kimi ilk öncə belə çıxır. Aha, deməli, ilk gördüyünüz kimi belə açılır ekran. Və burada para yatır bölməsini görürsünüz. Baxın, buradan bu bölməyə daxil olub para yatıra bilərsiniz bura. Sonra burada gördüyünüz kimi valyuta var. Yəni, hər saniyədə hansı valyuta artır, hansı valyuta, baxın, qırmızı olanda, yaşıl olanda artır, qırmızı olanda azalır. Baxın, burada da qırmızı oldu bayaq. Belə. Yəni, onu saniyəli göstərir hamısını. Burada hızlı linklər var. Deməli, bura daxil oluruq. Hızlı linklərdə, baxın, Bitcoin miner var. Biz buradan daxil olub, buradan pulumuzu yığmağa başlayacaq. Bir də video dərslər var. Video dərslərini izah edir. Sonra sıralama listəsi var. Ən çox qazananlar və ən çox uduzanlar. Burada da göstərir. Biz indi ən çox qazanlardayıq. Görürsünüz, yaşıldır. Yəni, qırmızı çox az olur. Amma ən çox kaybedənlərdə isə burada gördüyünüz kimi mənfi 1%. Yəni, burada uduzur. Deməli, bunu bura deməli, qutardı. Və aşağıda gördüyünüz kimi burada seçimlər var. Biz indi ana səhifədəyik. Və biz keçid edirik vadeli işləmlərə. Vadəli işləmlərə giririk və burada da enstrümanlar və pozisyonlar var. İndi burada Azərbaycan dilində işləmədiyinə görə türk dilinə qoymuşam. Bizə dilimizə ən yaxın olan türk dildi olduğuna görə. Burada tüm enstrümanlar var, favorilər var, sinyallərlə var. Yəni, bunlar lazımsız bir şeylərdir. Ən çox qazanılan, ən çox kaybedənlər. Bu da bayaq içində var idi. Yəni, bu hissələrə girməyinizi tövsiyə eləmirəm. Yəni, bunlar sizə aid deyil bu hissələr. İndi mən bir-bir bunları göstərim. Sonra ən birinci hissədə, ana səhifədə, orada bir hissə var. Bitcoin miner olan hissəsi. Orada görəcək işimizi. Burada yuxarıda gördüyünüz kimi gelişmiş var, basit var. İndi biz gelişmiş olandayıq. Basit olandakı azı doğrulan deyir. İptal edirik. Oca basitə keçmir. Mən indi doğrulamaq istəmirəm. Sonra doğrulayacağım. Burada baxın. Yenə də həmin ki şeylər. Tüm enstrümanlar. Bir də emir. Emriniz yox deyir. Yəni, buralardan çox istifadə eləməmişim. Əsas pul yığmağa əsasən. Deməli, burada da deyir toplam bakiyə. Bakiyəmiz yoxdur. Yəni ki, hesabımızda pul yoxdur deyənə biz para yatıra bilmirik və yaxud nəsə ala bilmirik. Belə. Deməli, daha fazlaya daxil olaq. Burada mənim gördüyünüz kimi gmailim. Yəni, profilimdə gmailim. Sonra demo hesabıma keçib keçməyimi istəyir. Yəni, bassaq bu hissəni demo hesabına keçəcək. Burada arkadaşına tavsiyə edim var. Video dərslərində izah var. Kripto madencisi. Biz ana səhifədə olan kripto mayninlə daxil ola bilərik. Göstərəcəm. Bir də buradan da daxil olaq. Promoyu daha fazlana basıb. Burada ücretsiz bitcoin madenciliyi yapına daxil olaq. Pulumuzu yığacaq. Mən göstərəcəm indi onu. Reklam var burada. Dil var. Türkçəyə qoymuşam. Buradan daxil olub dili dəyişə bilərsiniz. Bildirimlər ala bilərsiniz buradan. Yəni, nə bildirim gəlirsə sizə bu proqramdan. Bu hissədə göstərilir. Güvənlik var. Bəyək dedim Google Authenticator-la. Yəni, o proqramdan deyə də bilmirəm proqramın adını. Yazışını deyirəm sizə. Deyişini demirəm ki, daha yaxşı başa düşəsiz ki, hansı proqramdır. Yəni, yazanda elə yazasız və Play Store-da qabağınıza çıxsın. Burada güvənlikdən mən, deməli, oradan 2 addımlı doğrulama eləmişəm. Raporlar var burada, sonra digər var. Mən bunları çıxım, bir-bir daxil olaq. Bildirimlərə daxil olduğumu burada yatırım, belə bir şeylər var. Daxil olam ki, görəsiniz, demo hesabı var. Demo hesabı geçiş yapmaq istəyirsiniz, xeyr istəmirəm, ona görə iptal. Arkadaşına tavsiyə edim var. Buradan mən əgər arkadaşıma, yəni dostuma, yəni istəyirsinizsə dostlarınıza bunu tövsiyə edəsiniz. Burada bu var, bu sizin linkinizdir və bu hissəyə basaraq, yəni bu gördüyünüz hissəyə basaraq, bir dəqiqə belə göstərim. Bu hissəyə daxil olaraq siz bu bağlantını elə bir ki, kopyalayırsınız və dostlarınıza asanlıqla göndərə bilərsiniz. Deməli, biz dostumuzu dəvət edəndə dostumuz 3 dollar qazanır və amma onun qazandığının 15% də bizə gəlir. Yəni, bizim də burada qazancımız var, onun da çox qazancı var. Yəni, hamı bir-birinə kömək eləsə, link göndərsə, dəvət eləsə, hamı bir-birinin vasitəsindən qazana bilər. Yəni, burada heç kim uduzmur, hamı qazanır.
Sonra buradan geri qayıdaq. Sonra neyisəsini güvenliyə girək. SMS kimlik doğrulama eləməmişəm. Google kimlik doğrulamadan bayaq dediyim Google proqram var. Authenticator. Mən bunu daxil olub onunla doğrulamışam deyən ona görə girəndə məndən onu bayaq 6 xanalı kod soruşdu. Yadınızdadır. Bunu etdiyimə görə o məndən soruşdu. O da öz deməli güvənliyim üçün eləmişəm. Belə. Və burada bir dəqiqə tüm oturumlardan çıxış yapım var. Bu hissədə daxil olanda bütün oturumlardan çıxış edirik. Sonra burada yəni sizə lazım olan çox şey yoxdur. Yəni burada o qədər şey var ki, hamısına yəni çox lazım deyil də. Ücretler, limitler var. Yani bu da lazım olmayan bir şeydi. Lazımlı aslında ama ya bura girmek legal. Ha, bu da ancaq Stonegain'e giririk. Yani browser'da açır bunları. Buradan çıkış var. Oradan çıkış edirik. Buradan eğer istəyirsə sual verəsiz veya nəsə sualınız var bunun hakkında. Ya nəyisə başa düşməmsizsə buradan Stonegain'in Telegram var. Telegram adresi orada daxil ol, Telegram'a daxil olabilirsiniz. Telegram grupuna. Buradan da yani Telegram'daki botuna. Buradan da onun e-maili var. E-maildən də yaza bilərsiniz ona. Suallarınızı verə bilərsiniz. Deməli, məndəki standartdır sadaqat proqramı. Bura daxil olaq. Hə, bura elə bir yerdir ki, mənim hesab kimliyim var burada. E-postam və telefon nömrəmi göstərir və şifrəmi dəyişdirə bilərəm. Bu ancaq isə xas olan şəxsi məlumatlarınızdır. Bunu heç kimə göstərməyin. Mən burada göstərdim. Aha, montajda onu bağlayacağım. Bu hissədə mesajlar var. Burada da mənə gələn mesajları göstərib. Yuxarıda da düzənlə düyməsi var. Bu düymələ siz yəni bu mesajlarınızı düzənləyə bilərsiniz. Deməli, biz indi keçək əsas işimizə. Burada, baxın. Göstereceğim. Bir dakika. Aha. Burada ana sayfada girmiştik. Bir dakika, bu niye böyle oldu? Ha. Ana sayfada girmiştik. Burada Bitcoin miner vardı. Baxın bu hissə. Daha yaxşı görəsiz yani. Burada Bitcoin miner'a daxil oluruq. Həm də bu. Yani bu. Bir dakika göstereyim belə. Daha fazlaya giririk. Və buradaki bu ücretsiz Bitcoin madenciliği yapın. Ona bərabərdir. İndi ikisindən birinə daxil olacağım. Yani fərqi yoxdur. Burada ana səhifədən Bitcoin miner'a daxil oluram. Yəni Bitcoin mən Bitcoin seçmişəm. Mən də gördüyünüz kimi burada qısaltması da BTC-dir. BTC. Bunu əvvəlki videolarda da çox demişəm bunu. Yəni bilənlər, baxanlar, video baxanlar bilir. Burada mən deməli 9601 satoshim var. Deməli o da təqribi eləyir 5.59 5,59 dolar, 6 dolar, 5,16 dolar götürək. O da təxmini, deməli 8 manat, 9 manat belə civarında eləyir. Deməli mən burada indi bayaq bastım, gələ basmazdım. Burada deməli 4 saatdan bir siz bunu aktiv edirsiniz. Yəni aktiv elədiniz 4 saat yığır satoshini, yəni Bitcoin'i və 4 saatdan bir siz girib onu aktiv eləməlisiniz. Yəni bu hissədə səhvləmirəmsə bu hissədə belə bir knopka gələcək, yəni bir düymə gələcək. O düyməyə basdıqda, etkinləşdirə basdıqda bu gördüyünüz kimi işləm gedir hal-hazırda. Və qalan vaxtı göstərib 3 saat 33 dəqiqə. Yəni mən bunu 27 dəqiqə əvvəl etmişəm. Və yenə də arxadanıza önərim var. Yenə də burada gördüyünüz kimi orada yəni ki kopyalaya bilərsiniz və dostlarınıza bu linki ata bilərsiniz, o da daxil olacaq və 3 dollar qazanacaq sizin dəvətinizdən. Burada mənim statusumu göstərib. Statusum mənim budur. Yəni ki, adi statusdur, standart. Və burada deyir ki, günlük gətirir. Yəni 0,63 dollar. Bu da bizim pulun eləyir 1 manat 8 qəpik civarında. O da aylığa eləyir 334 manat belə. Əstafla 334 manat yox, 34 manat. Və həftəlik gəliri deyir burada 4,40, yəni 4,4 dollar. 30 günü, yəni bir aya siz 18,85 dollar qazana bilirsiniz. Burada da deyə bilərsiniz ki, yəni biz ən azı minimum nə qədər pulumuz olmalıdır ki, nə qədər dollar olmalıdır ki, onu çıxarda bilək.
Minimum 10 dollar çıxarda bilərsiniz, əziz dostlar. Yəni, məsələn, aylıq görürsünüz 18.85. Həftəlik də 4.40-dır da. Deməli, 2 həftəyə 8.80 edir. Elə 18.80-dən də 8.80-ə çıxanda 10 dollar. Yəni, bir ayda da 4 həftə var. 2 həftəyə siz 10 dollar qazanırsınız hesablamalarına görə. Burada SSS var. Yəni, bu o deməkdir ki, bütün... Bunun mənası o deməkdir ki, bütün suallarımı, yəni nə sualınız varsa burada verirsiniz və o sizin suallarınızı burada cavablayır. Yəni sizin, necə deyim, mühtəməl olan suallarınız var əvvəlcədən. Yəni şablon suallar olur ki, mən pulu çəkə bilmirəm və yaxud, deməli, pulu kaşokumda görə bilmirəm, oradakı cüzdanınızda, bitcoin walletinizdə. Sonra, deməli, bu sürət var burada da, bitcoin... Madəncilik sürəti deyirlər buna. Bu sürət azalıb. Yəni, elə bir sualların cavabı burada var. Məsələn, coinlərimi çəkəmiyorum. Nədən? Baxın, bu sual. Birinci sual budur. Yəni, bu sualı verirsiniz. Əgər sizin sualınız buna aiddirsə, bu qırağdakı bu hissəyə daxil oluruq. Və orada sualınızın cavabını görə bilirik. Bunun olası iki nədəni vardır. Minimum para çəkmə tutarı 10 dollardır. Yəni, mən dediyim kimi... Ən az bu tutarda madəncilik yaptığınızdan əmin olun. Əgər ən azı 10 dollardan 10 dollar pulunuz varsa hesabınızda, ondan sonra çıxarda bilərsiniz. Və madəncilik işləmi halən davam ediyor ola bilər. Yəni bu yuxarıda gördüyünüz madəncilik işləmi əgər davam edirsə, baxın bu. Bu davam edirsə, yəni yaşıl knopka gəlməyib, yəni 4 saat bitməyibsə hələ. Hə, vaxt bitməyibsə, yəni o vaxt gedə-gedə, yəni o işləm gedə-gedə siz çıxada bilməlisiniz pulu. Gözləməlisiniz ki, tutan 3 saat, mən indi çıxartmaq istəyirəm pul, 3 saat gözləməliyəm. Baxın, burada 3 saat, yarım, 3 saat yarım gözləməliyəm ki, bitsin sonra pulumu çıxarda bilərəm. Mən edərkən para çəkmə işləmi yapılamaz, madəncinin bitməsini bəkləyin və daha sonra paranı çəkin. Mənim dediyim kimi deyir bu. Və sonra bunu bağlayaq. Sonra bu, burada gördüyünüz sualın cavabı. Sonra madəncilik tutarı nədən azalmış ola bilər, bu var. Sonra mineri nədən 4 saatdə bir yenidən başlatmalıyım? Bunun cavabı var. Aynı anda çalışan çox sayda miner genel madəncilik hızını önəmli ölçüdə etkiləməkdədir. Sınırlı kaynaqlarımızda və mineri tüm müştərilərimizə mümkün olan ən hızlı şəkildə sunmamız gerektiğinden 4 saatlik vardiyalar ən iyi sonuç verməkdədir. Bu da belə cavab verir. Yəni, ümumiyyətlə, bütün suallarınızın cavabı burada var. İndi burada tutam sizin hansı bir sualınız var. Burada həmin sualın yoxdursa... Dediyim kimi burada geri qayıdırıq. Burada gördüyünüz kimi yenə də göstərirəm. Telegramdan və yaxud da onun gmailinə öz sualınızı ilətə bilərsiniz, göndərə bilərsiniz yəni. Belə əziz dostlar, yəni buradan da girə bilirik. Baxın, bayaq ana səhifədən girdim. Bunu da göstərim tam izahlı olsun da. Yəni qaranlıq qalan heç bir şey olmasın. Oradan da girəndə yenə də baxın, yəni bu hissə gəlir. Yenə də baxın, para çək ən az 10 dollar olmalıdır. O da bizim puluna 17 manat eləyir. Məndə də deyim də 4-5 gün olar ya 1 həftə olar yaxın belə. Axır dostlar, düzdür. Çox belə yavaş irəliləyir. Yəni gec qazanırsınız burada pulu, amma qazanırsınız. Ümumiyyətlə bildiyimiz kimi, yəni o qədər pul qazanma, yəni proqramları var ki, ən tez qazanan deməli yalançıdır. Yəni çünki məsələn mən bir dənə proqram var 20 günə 512 manat, yəni qazana bilirdim də oradan. O 20 günə 512 manat əgər qazana bilirsəm, 12 manatını qoydum qırağa. 20 günə 500 manat qazana bilirəmsə, yəni qazana biliriksə, onda yəni dünyada heç kim yəni işləməz də. İnsanlar hamısı işini atar, ancaq buna girişər və 20 günə 500 manat, 10 günə də olsun 250 manat, aya 750 manat işləmədən oturduğunuz yerdə qazana bilirsiniz. Yəni belə bir şey mümkünsüzdür. Amma bu isə bir aya 33 manat. 3 manat da qoyaq qırağa, lap bir aya 30 manat. Yəni gündə 1 manat bu normal. Yəni oturduğunuz yerdə, yəni siz heç nə eləmədən bunu qazana bilirsiniz. Yəni bu pula göz dikmək olmaz. Yəni öz işimizi işləməliyik. Əlbəttə ki, öz işimizi görməliyik. Sadəcə bunu əlavə məşğuliyyət kimi qoymalıyıq ki, bu gəlirimiz məsələn 300 manat gəlirimiz varsa 30 manat üstünə gəlsin. Yəni nə qədər də pul olsa o qədər yaxşıdır. Min bərəkət. Belə əziz dostlar, və bu günlük videomuzun da sonuna gəldik, çatdıq və mən bu gün sizlərə StormGain Crypto Miner proqramını deməli izah etməyə çalışdım. Əgər izah edə bildimsə, nə xoş mənə. Bu qədər dostlar. Deməli belə videoların davamını gəlməsini istəyirsinizsə, kanala abunə olub videoları bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.